Kənd icra nümayəndəliyinin yanında da olduq. Kənd bələdəlikdə də oldum. Nümayəndələrin hər biri dedi, yaxın günlərdə həllini tapacaq. Amma tapmadı. Neçə dəfə qurumlara desək də, heç bir qurum baxmır. Ağcabədi rayonu Ağabəyli kənd sakini Ağayev Kənan yaşadığı kəndin bərbat durumunda olan yollarından və zibil içərisində olan su kanallarından şikayətçidir. Ferma təsərrüfatı ilə məşğul olan Kənan Ağayevin sözlərinə görə problemlə bağlı dəfələrlə əlaqədar qurumlara müraciət etsə də problemləri hələ də həll olunmur. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Ağcabədi rayonunun Ağabəyli kəndidir. Bax, bu gördüyünüz, bax, bu yol Ağcabədi rayonunun Ağabəyli kəndində yerləşən Ateniya fermasına gedən yoldur. Buradan da təsərrüfatımı keçidirəm, öz sahəmə aparıram. Buranı da zibilxanaya çöndəriblər. Baxın, şahidi olun. Bu yolla keçəndə, bu və acı heyvanımızı keçidəndə əyaqların üşkələr kəsir, doğruyur və pis vəziyyətə düşür də. Kənd icra nümayəndəliyinin yanında da olduq. Kənd bələdəlikdə də oldum. Nümayəndələrin hər biri dedi, yaxın günlərdə həllini tapacaq. Amma tapmadı. Neçə dəfə qurumlara desək də, heç bir qurum baxmır. Özü də şahidi olun. Bu zibili də tökənlər də, bax, kət sakinlərin bir nəfəridir, o da kənd icra nümayəndəsindən, nümayəndəniz adının öz qohumlarıdır. Onun üçün də heç bir də hesab demir. Elə bir gün sabah deyil, yola veriləcək, heç bir yola da verilmir. Özü də şahid olun. Bəh, Prezident İlham Əliyevin də öz qoyduğu qanunda da göstərilmişdir ki, bütün su axları, su kanalları təmizlənməlidir. Təmizlənib betonlanmalıdır. Çox təəssüf ki, təmizlənməyə əvəzinə. Və özünüzdə şahid olun ki, zibillə malın peynin tökülür, baba özünüzdə şahid olun. Tökülür, su ağları dolur, yerimi basır. Həm də özümdə fermirəm. Ağayev Kənan, Füzuliyeoğlu, Ağcabədən Ağabəyli kənd sakiniyim. Baxın, şahid olun. Baxın, görün, hansı bir vəziyyət yarandı burada.